Bir il öncə bugün Azərbaycan ordusunun suverenliyimizin bərpası ilə nəticələnən antiterror tədbirlərini keçirməsinə 10 gündən də az vaxt qalırdı. 2023-cü ilin 19 sentyabrına qədər baş verən və antiterror əməliyyatını zəruri edən məqamları xatırlayaq. Ordumuzun 2020-ci ildə qazandığı qələbəni həzm edə bilməyən separatçı qüvvələr revanşist hisslərlə özlərini bəsləyir, silah-sursat, eləcə də müxtəlif təyinatlı hərbi texnikaları mülki obyektlərə toplayaraq yeni geniş miqyaslı təxribatlara hazırlaşırdı. Kəşfiyyat məlumatlarına əsasən, Ermənistan silahlı qüvvələrinin qalıqları ilə ordumuzun bölmələri arasında 480 kilometrə qədər olan təmas xətti boyu, 500-dən çox döyüş mövqeyinin, müxtəlif artilleriya qurğuları üçün 350-dən artıq atəş mövqeyinin yaradıldığı, eyni zamanda 15-17 minli şəxsi heyəti olan erməni hərbi qruplaşmasının mövcudluğu da təsbit edilmişdi. 44 günün vətən müharibəsindən sonra mənfur düşmən qaçıq yollarla, dağlardan çəkilmiş gizli yollarla külli miqdarda silah-sursatlar daşıb gətirdilər. Onlar Xankəndi ərazisində, Xocalı ərazisində yerləşən mövqələri qanunsuz olaraq minalayırlar. 2023-cü il sentyabrın 19-unda ölkəmizin dövlət qurumlarına məxsus iki nəqliyyat vasitəsinin qeyri-qanuni erməni silahlı dəstələrinin kəşfiyyat diversiya qrupları tərəfindən Əhmədbəyli-Füzuli-Şuşa avtomobil yolunda quraşdırılmış minalara düşərək partlaması nəticəsində mülki vətəndaşlarımız, polis əməkdaşları və hərbi qulluqçularımız həlak oldu və yaralandı. Prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin göstərişi ilə Qarabağ İqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan Silahlı Qüvvələrinin tərk silah edilərək ərazilərimizdən çıxarılması məqsədi ilə antiterror əməliyyatına başlanıldı. Nəhayət ki, 19 sentyabr 2023-cü ildə Saat 13:00 radələrində yuxarı komandanlıqdan kütləvi atəş zərbələrinin endirilməsi ilə bağlı tapşırıq qəbul olunmuşdur. Öncədən aşkar olunmuş hədəflər məhv olundu, düşmən qoşunları darmadağın edildi, piyada qoşunlarının hərəkətinə mani olan postlar məhv olundu. Əməliyyat zamanı 90-dan çox döyüş mövqeyi bölmələrimizin nəzarətinə keçdi. Eyni zamanda Ermənistan silahlı qüvvələrinə məxsus xeyli sayda hərbi təyinatlı avtomobil, artilleriya qurğusu, mina atan, zenit raket qurğusu və digər hərbi təyinatlı vasitələri zərərsizləşdirildi. Bu əməliyyat zamanı düşmənə məxsus canlı qüvvə, texnikalar, yanacaq sürtkü materialları anbarı, silah anbarları hərbi hissəmiz tərəfindən 25 sərələri ilə məhv olundu. Antiterror əməliyyatı zamanı ordumuzun bölmələri qısa müddətdə ön xəttdəki döyüş mövqələrini ələ keçirərək sürətlə düşmən müdafiəsinin dərinliyinə irəlilədi. Gördüyünüz mövqeylə düşmənin canlı qüvvəsi var idi. Həmin o aşağıda çay vasitəsilə yuxarı 5 istiqamətinə qalxaraq düşmənin canlı qüvvəsi məhv edərək postlarını ələ keçirdi. Və bu kətdə olan mülki sakinlərin kətdən çıxmaları üçün əlverişli şərait yaradı. Antiterror əməliyyatı zamanı Müdafiə Nazirliyi Ermənistan Silahlı Birləşmələrinin qalıqlarını və qeyri-qanuni erməni silahlı dəstələrini dəfələrlə silahı yerə qoymağa və təslim olmağa çağırırdı. Yalnız bu halda antiterror əməliyyatının dayandırılacağını bəyan edirdi. Antiterror əməliyyatının unikallığı ilə yanaşı, onun informasiya təminatı da yüksək səviyyədə həyata keçirilmişdi. Azərbaycan ordusu tərəfindən qanunsuz silahlı qruplaşmaların tərk silah edilməsi və separatçı rejimin ləğvi nəticəsində Qarabağ İqtisadi rayonu üzərində Azərbaycanın suverenliyi tam bərpa olundu.